Ölmüş adamın bedeni ölümden il yarım sonra bile hareket etmeye devam eder. Bunu Avustralya alimler iddia eder. Araştırmalar Avustralya'da Tafonomik Eksperimental Tedgahlar Merkezi'nde aparılıp, merkezin adının baş harflerinden götürülmüş abrivitase ise büyük mena kesb edir. Big Az Oku 24 koma istinaden haber verir ki, West Medicina portalının verdiği məlumata görə onlar 17 ay ərzində bir cəsədin parçalanma prosesini lentə alıblar. Qeydə alınmış görüntülər həssas insanları şoka sala bilər. Sözü gedən aylar ərzində meyit davamlı şəkildə hərəkət edib. İnsanların cəsədə olan ilkin və ümumi reaksiyası böyük iyrənclikdir olub. Kognitiv antropolog Pascal Buaya bütün məlum mədəniyyətlərdə ölü cəsədinin çirkli, murdar olması fikrini təqdim olunduğunu açıqlayıb. İnsanlar bu dəhşətli obyektdən onu torpaq, od və ya dənizə verərək ən qısa zamanda qurtulmağa çalışırlar. Bu bədənin parçalanma prosesinin ilk dəfə yalnız 21 əsrdə ətraflı şəkildə sənədləşdirdiyini izah edir. Meydin parçalanmasının necə baş verdiyini əks olunduğu videonu təqdim edirik.